tecavüz için bəli, bu da sağalmalıdır. Yaqub Qəhrəmanlı Qarabağ müharibəsinin iştirakçılarından biridir. Tərtər Ağdərə istiqaməti, Suqovşan istiqamətində yaralanmışam baş nahiyəmlə. Müddətdən artıq hərbi qulluqçu vəzifəsində döyüşən Yaqub müalicəsini mərhələli şəkildə Türkiyədə davam etdirir. Yaralılarımızı, şəhidlərimizi döyüş meydanından çıxarılmasında iştirak eləmişəm və öz yaralı komandirimi döyüş meydanından çıxararkən mənfur düşmənin açdığı minamyot deyilən bir silahın qəlpəsi ilə yaralanmışam və sol tərəfim işləməz haldadır. Başımda da sümük defekti var idi. Sağ olsun həkimlərimiz onu bərpa elədilər. Yəni plastik örtüklə öz əvvəlki formasına gəldi. Sapa sağlam, kendi yerine oturdu. İlk günlərdə vəziyyəti ağır qiymətləndirilən Yaqub indi özünü yaxşı hiss edir. Filmlərini də gördük, süper dərəcədə oturmuş. Yaqub, indi necə hiss edirsən özü? Necə gəldin bura Türkiyəyə? Qaldığın xəstəxana, əməliyyatların necə oldu? Bir irəliləyiş var mı səhətində? Türkiyəyə, belə deyim də, Yaşat Fondunun dəstəyi ilə gəlmişəm Türkiyəyə. Allah hər birinin köməyində olsun. Yaşat Fonduna dəstək olan hər bir kəsə öz dərin minnətdarlığımı bildirirəm. Onların, Yaşat Fondunun işçilərinə də öz təşəkkürümü bildirirəm. Yəni, belə deyim də, bir zəng vasitəsi ilə mən dedim ki, sağalmaq istəyirəm, xahiş edirəm. Məni göndərin müalicəmə, əməliyyatıma göndərdilər. Şükürlər Allah, şükür Allaha. Gəldim Türkiyədə xəstəxanada əməliyyat oldum. Heç nətər olduğumu da bilməmişəm. Çox sağ olsun həkimlər. Çində çox rahat bir şəkildəyəm. Ağrım yox. Belə deyim, əsas ağrılardan azad olmuşam. Hər hansı bir problemimiz olmadı Yaqub Bey də. Zaten nəredeysə əməliyyatı geçeli 2 gün bile olmadı. Ertesi gün kalkıp yürüyen, dolaşan, herhangi bir ekstra ciddi bir problem olmadan bir durumda kalktı, dolaştı. Ve şu anda da bizi gayet iyi dinliyor, anlıyor. Ve kontrol filmleri de gayet iyi. Hastamızda bir sıkıntımız yok şu anda. Yani. Sağ olun, inşallah yakışıyor. Sağ olun, nasılıktı? Yaşat Fondunun Türkiyəyə müalicə üçün göndərdiyi qazilərimizdən biri də Rafael Yusifovdur. Hal-hazırda bu qaydada, oynayacağım biri yoxdur. Rafael Suqovşan uğrunda döyüşüb və bir çox yüksəkliklərin azad edilməsində iştirak edib. Düşmənin qıraç mərmisinin nəticəsində səbəb oldu. Hamısı bir anlıq baş verdi. Yaralandım, heç bir şey, helikopterlə gəldilər təxliyə elədilər məni. Şükür Allah'a, razıyam hər şeydən. Dövlət qayğıma qalır. Yavaş-yavaş özümüzə gəldik. Qəlpə yarası almışdım. Ağzımın damaq hissəsi, dişlərim hamısı tökülüb elə bil ki, taxma diş taxıram, hal-hazırda proses taxıram. Alt dodaqda biraz defekt var, alt dodaq cırıb aparmışdı qəlpə. 8 dənə qəlpə satmışlar ağzımdan. Qıratın qəlpəsi. Qolumun oynacağı da alıbdır, elə bil ki, qolum açılmır, tam açılmır, nədə tam bağlanır. İndi necə istəyirsən özgü? Normal şükür Allah'a. Əməliyyatım qalıb, düzdür, bir iki əməliyyatım qalıb, yəqin ki, onlardan sonra daha da yaxşıdır. Nə deyir həkimlər, nə qədər vaxtda artıq ayrı qalacaqsın? Sabah, sabah, gün üstünə, inşallah. Minamyot mərmisi nəticəsində gəldi, düşdü yaxınımıza, onun nəticəsində yaralandıq. Ağdamın işğaldan azad edilməsi uğrunda döyüşən mobilin müalicəsi də Türkiyədə davam etdirilir. Şükür, yaxşıyam. Sol ayağımdan diz nahiyəsindən diz yoxdur. İndi protez qoyublar, şükür, hər şey yaxşıdır. Travmatoloq ortoped Məhməd Bekir Ünal deyir ki, müalicəsi davam etdirilən qazilərimizin ümumi vəziyyəti yaxşıdır. İstənilən nəticənin əldə olunması üçün isə zamana ehtiyac var. Şimdi Azərbaycanlı qazilərimiz savaş yaralanmaları olduğu için çok ciddi ağır yaralanmaları olmuş bu hastalarımızın özellikle eklem bölgelerine yani oynak bölgelerine ve burada ciddi kemik kayıpları ve doku kayıplarıyla geldiler ve zaman içinde de bu kayıplarla beraber o bacakları kıs ya da kol kısımları uzunluklarını kaybetmiş belli bir miktar kısalmışlar. Bizim şimdi amacımız bu hastalarda bu bölgelere protez koyup ya da dondurup
tekrar bu ekstremitelerini kullanır, bu ekstremitelerini kullanır hale getirmeye çalışıyoruz. Zorlu bir süreç çünkü hastaların enfeksiyonları var, kemik kayıpları var. Bu kemik kayıplarını yeniden kazandırmaya çalışıyoruz. Bazı hastalarımıza uzatma yapıyoruz. Kemiklerin boylarını belli bir miktara kadar uzattıktan sonra eklem bölgelerine protez yerleştireceğiz. Tabii ki dediğimiz gibi bunlar basit işlemler değil, ağır savaş yaralanmaları. Hastalarda enfeksiyon olabiliyor, damar sinir yaralanmaları var, bu damar sinir yaralanmalarıyla ilgili sıkıntılar var. Onları peyderpey çözmeye çalışıyoruz. Qeyd edək ki, torpaqlarımızın azad edilməsi uğrunda döyüşərkən yaralanan qazilərimizin bütün müalicə xərcləri Yaşad Fondu tərəfindən ödənilir. Fond tərəfindən bugünə qədər 100-dən çox qazi müalicə üçün Türkiyəyə göndərilib. Onlardan 48-inin müalicə proseduru artıq uğurla yekunlaşıb və vətənə qayıdıblar.